bu tədbirin əsas məqsədi onun üstünə qoyubdur ki, çünki belə bir ağır gündə Ukrayna'da həqiqətən bu iki gündə çox ağır günlərdir. Hər gecə, hər gündüz atılan toplar, atılan partlayan raketlər, uçan dronlar xalqı, Ukrayna xalqını, başqa xalqları elə bir günə qoyub ki, insanlar hər gün ağır streslər keçirir. Bundan da başqa burada gələcək uşaqlar, cavan uşaqlarımız, hansı ki burada böyüyən uşaqlardır, onlar bu müharibənin ağırlığı onları o qədər sıxır ki, həyacan, onlarda psixi tərəfdən məsələn nə qədər ağırlıq əmələ gətirir ki, bu insanla, bu uşaqları təzədən həmin o sürk günlərinə qaytarmaq üçün bu tədbirlərin həqiqətən böyük nəticəsi olmalıdır, olacaq da. Bir neçə gün əvvəl Kiyevdə Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbəri Qurban Abbasovun təşkilatçılığı ilə 2 turdan ibarət Ümum Ukrayna İncəsənət Festival müsabiqəsi keçirilib. Tədbirin sosial məqsədi silahlı qüvvələrə dəstək üçün vəsait toplamaqdır. Əsas nominasiyalar bunlardan ibarətdir. Sirk sənəti, xoreografik sənət, teatr sənəti, moda teatrları, təsviri sənət, ədəbi yaradıcılıq və instrumental sənət. Lakin festivalın digər vəzifələri də var. İlk müsahibimiz Ukrayna xalq artisti Qurban Abbasov belə müsabiqələrin keçirilməsinin digər əhəmiyyətindən danışdı. Bu tədbir imkan verir. Çünki tədbirin özü, bu festivalın özü çox böyük bir festivaldır. Çünki içərisində çoxlu nominasiyalar vardır. Təxminən bir 5-6 qol. Bu həm burada vokal nominasiyasıdır. Bu həm sirk nominasiyasıdır, bu instrumental nominasiyasıdır, bu xoreografiya nominasiyasıdır. Düz bunlar hamısı onun üstə qurulur ki, burada olan talantlı uşaqlar. Hansı ki, neçə illərlə müharibədən qabaq, hansı ki, böyük-böyük zallarda məşğul olublar. Bu insanlar ucu profesional dildə danışıla bilirlər. Ancaq bu müharibənin ağırlığı, qorxusu bu insanları məcbur elədi, bu uşaqları padvallarda qalmaq. Bu uşaqlar həmin o sənətləri yaddan çıxarmamaq üçün. Bu uşaqlar gələcəkdə müharibə qutaracaq, müharibə həmişə olmayacaq ki, gələcəkdə həm Ukraynada, həm başqa xalqların içərisində öz talantlarını göstərmək üçün bu tədbirlər mütləq lazımdır. Qurban Abbasov səmada raketlərin, dronların uçduğu bir zamanda müharibə şəraitində yaşayan Ukrayna uşaqlarının stres halının azaldılması üçün belə tədbirlərin tez-tez keçirilməsinin vacibliyini vurğuladı. Ona əsas məqsədimiz oldu ki, bu uşaqları biz o padvallardan, o həyatından çıxarmaq üçün heç olmasa ayda ya həftədə və yaxud ayda iki də belə bir tədbirlərinə təşkil olması imkan verir ki, bu uşaqlar öz talantlarını, öz bacardığı işləri göstərə bilsinlər ki, heç olmasa ki, bu ağır vəziyyətin bir balıcı çıxa bilsinlər. Natalya Kudraşova bildirdi ki, Ukrayna cəmiyyəti multikultural bir xalqdır. Çünki Ukraynada onlarla digər xalqların nümayəndələri Ukraynalılarla vəhdət halında yaşayır və yaradırlar. Festivalımızda bütün millətlərin sənətçiləri iştirak edir. Çünki Ukrayna çox millətli və multikultural dövlətdir. Burada isə hər bir millətin nümayəndəsi öz yaradıcılığı ilə özlərini tanıtdırmaq imkanı var. Onlar öz milli rəqslərini rəqs edirlər, milli mahnılar oxuyurlar, sirk sənətlərini, geyimlərini nümayiş etdirirlər. Biz məhz bu inkişaf yolunda, bu istiqamətdə açığıq. Sonda münsiflər heyəti Qurban Abbasovun və Natalya Kudraşovanın təşkilatçılığı ilə müsabiqənin qaliblərinə layiq olduqları müxtəlif mükafatlar, yəni pul mükafatları, düşərgələrdə dincəlmək üçün tətil biletləri, endirim sertifikatları və s. təqdim edildi. Kiyev şəhərindən Seymur Şıxəliyev, Amerikan Səsi üçün.